İndi isə daha ətraflı. Gündəmin əsas mövzusu gələn ilin büdcəsi ilə bağlı açıqlanan məlumatlardır. Bura sadəcə dövlətin büdcəsi deyil, eyni zamanda ölkənin əsas valyuta mənbəyi olan neft fondunun büdcəsi də daxildir. Məlumdur ki, neftin ucuzlaşması bu quruma çox ciddi zərbə vurub, gələn il onun gəlirləri kifayət qədər azalacaq. Gələn il üçün göstərilən bütün rəqəmlər neftin qiymətinin 50 dollar, 1 dolların isə 1 manat 5 qəpik olacağı ehtimalı ilə hesablanıb. Bu şərtlər daxilində proqnoz edilir ki, gələn il dövlət neft fondunun gəlirləri cari ildəkindən 34,5% az, 6,7 milyard manat olacaq. Buna müvafiq olaraq xərclər də 33,4% azalacaq və 8,2 milyard manat təşkil edəcək. Neft fondunun büdcəsində 1,5 milyard manatlıq kəsir gözlənilir. Hər il olduğu kimi fondun əsas xərci isə dövlət büdcəsinə birbaşa köçürmədi. Doğrudur, bu il transfer kifayət qədər azaldılıb, amma yenə də onun ümumi büdcəsinin 73,2%-ni təşkil edəcək. Bundan başqa Bakı-Tiflis-Qars dəmir yolu, Samur-Abşeron su kanalı, Cənub qaz dəhlizi kimi infrastruktur layihələrinə, həmçinin gənclərin xaricdə təhsilinə də vəsait ayrılacaq. Elə bu ildə neft fondundan büdcəyə ödənişlər nəzərdə tutulduğundan 25% az olacaq. İlin əvvəlindən fonddan büdcəyə 10,3 milyard ayrılması nəzərdə tutulurdusa, ilin sonuna da yalnız 8,1 milyard manat veriləcək. Çünki neft ilin əvvəlindəki proqnozdan az qala 2 dəfə ucuzlaşıb.